Gəncənin Nizami Gəncəvi prospektində Zəncirvari yol nəqliyyat hadisələri baş verib. Beynəlxalq Hava Limanından şəhərə hərəkət edən Lexus markalı avtomobil qarşı tərəfdən gələn VAZ 2107 markalı maşınla toqquşub. Zərbənin gücündən Lexus və VAZ 2107 yolun kənarında dayanan VAZ 2106 və VAZ 2107 markalı avtomobillərə dəyib. Qəza zamanı VAZ 2107-də olan Tovuzun Vahidli kənd sakini 23 yaşlı Səbail Mustafayev müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralı Gəncə şəhər təcili tibbi yardım xəstəxanasının travmatologiya şöbəsinə aparılıb. Ona ilkin tibbi yardım göstərilib, vəziyyətinin normal olduğu bildirilir, faktla bağlı araşdırma aparılır. Xəstədə ilkin müayinə zamanı təpə nahiyəsində çapılmış yara, döş qəfəsinin küt travması. Xəstəyə ilkin yardım göstərilmiş, yaralara tikişlər qoyulmuş. Hal-hazırda vəziyyəti orta ağırdır, sonrakı müayinə üçün şöbəyə yerləşdirilmişdir.